ağla sığmaz bir şeydir. NKVD'nin vaxtından, Beriyanın vaxtından, post-sovet məkanda, xüsusi xidmət orqanlarında işgəncə tətbiq olunmayıbdır. Pulu olan iş adamlarını girov götürərək kameraya salıb. Saxta cinayət işi açaraq təhdid və təzyiqlər göstərərək onlardan küllü miqdarda pul alıblar. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz verilişində təhlükəsizlik üzrə ekspert, konfliktoloq Ərəstun Orucu bildirib. Orucu əlavə edir ki, Mövlan Şıxaliyevin başçılıq etdiyi istintak təchizxanasında insanlar işgəncə faktlarına görə həyatını itiriblər. O qeyd edir ki, əvvəllər MTN-də belə işgəncə halları olmayıb. Stat. Eldar Mahmudovun dəstəsi işgəncə praktikasını geriyə qaytarıb. Statın sonu. Ümumiyyətlə nə ediblər? Bunlar gətiriblər adamları. Pul olan, imkanı olan iş adamları. Gətirib salıblar kameraya. Girov götürüblər faktiki. Saxta cinayət işləri açıblar. Təhdid ediblər, döyüblər, ailəsini təhdid ediblər. Milyonlarla pul alıb buraxıblar. İnsanların eləsi var ki, müflis olub, yoxsulluqda ölübdür. Həmin o istintak təcridxanasında Mövlam Şıxəliyevin rəhbərliyi elədiyi istintak idarəsinin təcridxanasında adamlar ölübdür. İşgəncədən. Bu ağla sığmaz bir şeydir. NKVD-nin vaxtından, Beriyanın vaxtından, post-sovet məkanda, xüsusi xidmət orqanlarında işgəncə tətbiq olunmayıbdır. Eldar Mahmudovun cinayətkar dəstəsi işgəncə praktikasını qaytarıbdır. Azərbaycanın, müstəqil Azərbaycanın Milli Təhlükəsizlik Nazirliyindən. Mən işləmişəm o nazirlikdə, 92-93-cü illərdə, 94-ün əvvəllərində. O nazirlikdə kimisə cibinə narkotik atmaq, nə bilim, silah atmaq, bu tip söhbətlər gələndə ki, polis bu şeylər eləyir, insanlar iyrənir. Görün o orqandan cəmi 10 il sonra nə düzəldiblər? Mahmudovun dəstəsi. Çoxlu misallar gətirə bilərəm.